Prezident İlham Əliyev, Mərdan Zamalovun Zərdab rayon icra hakimiyyətinin başçısı təyin edilməsi haqqında sərəncam imzalayıb. İQ Azın xəbərinə görə Mərdan Talıboğlu Zamalov Zərdab rayon icra hakimiyyətinin başçısı təyin edilsin. İlham Əliyevin digər sərəncamı ilə Lütfəli Babayəli oğlu Babayev Zərdab rayon icra hakimiyyətinin başçısı vəzifəsindən azad edilib. Qeyd edək ki, Mərdan Zamalov mərhum Nazir Yavər Zamalovun qardaşıdır.